Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Yeni Müsavat Media Qrupunun rəhbəri Rauf Arifoğlu ötən gün yaşadığı evin karşısında terrora məruz qalan Milli Məclisin deputatı Fazil Mustafa ile telefonla danışıb. Baku Vez haber verir ki, millet vəkili özünü yaxşı hiss etdiyini, baş vermiş hadisə ilə bağlı İrandan şübhələndiyini bildirib.